Mərhəmətli müsəlmanlar. <coughs> Həmininizə təqvalı təqval olmağımıza çağırıram. Necə bilirsiniz ki, biz səfər biz Məhərrəm ayındayıq və həmçinin Səfər ayı da gəlir. Bu həmçinin işarələrdən biri odur ki, müsəlman gərək öz əqidəsini düzgün öyrənməlidir. Çünki əqida əsasdır. Düzgün bilməlidir və ona uyğun əməl etməlidir. Ehtiqad etməlidir. Və biz bilirik ki, imanın, əqidənin düzgün əqidə 6 dənə 6 dənə əsası var. Ən birinci Allah'a inanmaq, mələklərinə, kitablarına, peyğəmbərlərinə, qiyamət gününə və qədərin xeyrinə və şərrinə Allahdan olmağına. Düzgün əqidə budur. Kimsə bunların birinə inanmırsa o kafir sayılır. Onun imanı sayılmır. İman gətirən sayılmır. <coughs> Onun yerə Allah Subhanahu taala Quranda da, həmcə halisdə də peyğəmbər sallallahu əleyhi və səlləm məs bu imanın 6 dənə növünə çox toxunur. Onların mühümliyinə. Və xüsusən də onlardan da birinə şiri toxunaq, bu gün axirət gününə. Və axirət gününə iman iman ərcanlarından biridir. Allah Subhanahu Taala çox vaq axirət günün özünə imanla qeyd eləyir. Və Quranda da ayələr kifayət qədərdir. Buna məsələn, hətta peyğəmbər sallallahu əleyhi və səlləm Allah iman gətirəndə sonra axirət gününə iman gətirir. Məsələn, peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim Allah'a Və axirət gününə inanırsa, ya xeyr danışın ya da susun. Məsələn. Və belə hədislər çoxdur. Allah Subhanahu Taala buyurur ki: "Velakin el-birr men amana billahi vel-yomil axir." Bakara surəsi 177-ci ayə. Yəni ən yaxşılıq, ən gözəl yaxşılıq budur ki, Allah'a və axirət gününə iman gətirmək. Və həmişə Buxarıdə, Müslimdə Cəbrail alayhissalam gəlir peyğəmbər sallallahu əleyhi və səlləmə İman barədə soruşanda dedi ki, iman Allah'a, mələklərinə, kitablarına, peyğəmbərlərinə, axirət gününə və qədərin xeyrinə və şərrinə iman gətirməkdir. Və iman budur. Və qeyd eləyir axirət gününə həmçinin. Ona görə bunu inkar edən bunlardan birin iman gətirməyən o kafir olur. O ölsə o, yuyulmur cəfəndənməz, cənazə qılınmaz ona. Həmçinin Məslimlərin qəbrsindən basdırılmaz. Allah Subhanahu buyurur ki: "Və mən yəkrü billahi və mələikətihi və kutubi və rusuli və yəumil axir. Fəqad ḍalla ḍalalan bəʿīda." Yəni kim Allah'a, kim Allah və mələklərinə və kitablarına, peyğəmbərlərinə və axirət gününə iman gətirməsə, yəni küfr etsə, o artıq azmış uzaqda, yəni uzaq düşümüz azmışlardan biridir. Ona görə Allah Subhanahu Taala axirət gününə quranı fikr versək çox zikr edir. O axirət gündən qorxur. Allah Subhanahu Taala buyurur ki, "Vattaqu <yükranətə> yawman turja'una fihi ila Allah." Yəni o gündən qorxun ki, o vaxt Allah Taala hüznə qayıtacaqsınız. O günü yada salır. Çünki o gün hələ belə deyil. Ona görə həmçinin qardaşlar, necə ki Allah Taala bizi qorxudur, həmçinin bizə əmr edir ki, o günə hazırlaşaq. O günə hazırlaşaq. Və əsas da imtihan o gündür. O gün şiddətli gündür. Allah Subhanahu qi Quranda o günü çürbəcür adlarla vəsf edib. Məsələn bir yerdə deyir: "Əs-saqha" və ya "Tənət" və ya "Tamma", "Tammatu'l-kubra" və fəصل məsələn, məsələn məsələn bəəs məsələn təlaq, elqariə, elhâqə və başqaları və s. Yəni Quran-ı Kərimdə də qiyamətin adları çox gəlib çürbə-çür. Ona görə dinimiz, Quran həmçinin sünnə buna iman gətirməyən kəfir sayılır. Ona görə Allah Taala buyurur ki: və qaləlləzîna kəfrə la tətînə sâə qul bəla və rabbî la tətîyənkum səbə 3-cü ayə. Yəni kəfirlər dedilər ki, qiyamət olmayacaq. Allah Taala dedi ki, bəli, olacaq və siz də mənim huzuma qayıdacaqsınız, gələcəksiniz. Fəhəmsən Allah Subhanahusı Taala başqa ayədə buyurur ki, vəylün yəvmə idinəl mükəzzibîn. Vay olsun qiyaməti yalan sayanlara mutaffifin on Lakin qiyamət qeyb-i alamdır, qardaşlar. Qiyamət qeyb-i alamdır. Biz sadəcə iman gətiririk, təsdiqləyirik ki, bu olacaq. Lakin nə vaxtlı, nə vaxt olacaq, biz bilmirik. Və iman gətirməyimiz də nə üçün? Çünki Allah və Rəsulü bunu deyib, bunu təsdiqləyib. Və buna dəlillər də hələ kifayətdir. Allah və Rəsulu deyibsə kifayətdir. Və həmçinin buna dəlillərdən həmçinin, çünki hərdan bəzi insanlar deyirlər ki, qiyamət olmayacaq və ya necə olacaq? Hələ Quran sünnə dəlildir buna. Həmçinin dəlillərdən insanın yatıb durmağı. Bu da dəlillərdən də qiyamətin olmağına. Və necə yatmışdın, ölü kimi idin, durdun? Hələ də Allah təala öldürüb sonra dirildəcək. Hansin dəlillərdən məsələn? Hansin dəlillərdən baxa bilərsən yer üzünə. Necə yer quru idi, yağış yağandan sonra otlaq çıxdı. Əgər Allah bunu eləyirsə, yəni şək gelmək üçün necə ölülər təzədən diriləcək? Ona şək gelmək ancaq ağlsızlıqdır, səfihlik. Bax yer üzünə. Quf quru idi, yağış yağandan sonra gör necə otlar çıxdı. Amçın qardaşlar ümumiyyətlə onlar ə, onlar barədə Allah Subhanahu Taala buyurur ki, onlar ki ansılar ki deyirlər ki, qiyamət olmayacaq. Nə var burdadır? Allah Taala buyurur ki, və qalu inhiyya illa hayatun dunya və ma nahnu bimabghusin. Anam surəsi 19-cu aya. Yəni onlar digərlə şaflar. Ancaq biz dünya həyatıdır və salam biz bəhs olunmacağıq. Yəni öləndən sonra dirilməyəcək. Və bu da inkar eləyəni, buna iman gətirməyəni ümumiyyətlə halına qəribəlikdir, yəni əcayib halı var. Çünki Allah təala xəbər verib, Allah və Rəsul xəbər verib ki, bu olacaq, bu deyil ki, olmayacaq. Həmişə Allah özü də nəyin ki xəbər verir. Həmçinin xəbər verib ki, çox az qalıb. Çox az qalıb. Həminçə Allah təala andı ki, ki bu olacaq. Lakin fikir verirsən insanlara, insanlara fikir versən, buna baxmayaraq bəziləri şəkilləyir buna. Və xüsusən də qəribədir ki, insan deyir ki, sual verəndə ki, səni kim yaradı? deyir Allah. Yəni səni kimdən yaradı? Və əgər sən bunu iman gətirirsənsə, niyə üçün birinci iman gətirirsənsə, niyə üçün ikinciyə iman gətirmirsən? Hansı çətindir? Heç nədən yaratmaq və ya olub sadəcə dağılıb onu yığmaq. Hansı çətindir? Əlbəttə birinci. Yəni çətinə iman gətirdin, hasana iman gətirmirsən. Bu da alçılıqdır, səfilik. Və axirətə iman qardaşlar, bura həm hamısı daxildir. İnsan öləndən sonra nələr baş verir? Hamısı axirətə imandır. Yəni qəbr əzabı, soru sual, mələklərin gəlməyi, cənnətin, cəhənnəmin orada göstərilməyi, ruhun qaxmağı, insanların təzədən qaxmaqları, ara səta gəlməkləri, haqq-qəsab, tərəzi, həmçinin qap, körpü, cənnət, cəhənnəm, bunlar hamısı daxildir bu axirətə imana. Bu imanı gətirmək lazımdır və şəkilləmək olmaz bunda. Və axirətin də vaxtını Allah Taala bilir. Allah bilir nə vaxt olacaq. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm bu məsələni bilmirdi. Ona görə Cəbrail ilə danışanda ki, haçan olacaq qiyamət susdu? Yəni bilmədi. Allahdan başqa bunu heç kəs bilmir. Ona görə fikir verirsən, şarlatanlar bəzən dünyada cəmaatın başını qatmaq üçün ya reklam və ya hamsa biznesdir biri. Məsələn, görürsən, malını satmaq üçün cəmətə deyir ki, qiyamət olacaq, sağ, alon. İndi də görürsən ki, bəzi avamlar Şam qalmayıb dükanlarda. Şam alıblar. Ola bilsin o biznes şam zavodları var. Şam borahı anballar dolmuşdu. Çıxı bir dən kəfirin biri idi ki, məəllə gəlir ki, 21 olacaq. Avamlar axdılar dükanlara. Bu əslində olmaz belə şey. Müslüman özünə deyən müslüman belə şeylərə inanma olmaz. Sən də kəfirə. Kəfir. Bizim əqidəmizə girib, bizim əqidəmizə aidizil bir şey deyirsə, biz inanmamalıyıq, biz qəbul etməməliyik. Ona görə bu avam cəmaət doğrudan qəlibədir. Şamdır, deyib Allah şam, nə olacaq qiyamət? Görüş qiyamət olsa şamla nə şey olacaq? Şam, yaxşı qiyamət olacaq, şam nə ensən? Ay Şəfi. Bəzlə generator alıb, istəyirsən Disan lab stansiya tikginə. Dünyadakı ən güclü. Qiyamət kəsə stansiya səni kömək eləmir. Bu avamçılıqdır, salatsızlıqdır. Əgidən bilməməzdikdir. Qiyamətə hələ var. Qiyamətə əlamətləri var. Qiyamət var. Onlar hələ gəlməyib. Əsasları durub. Hansı kafir televizorda nəsə deyir. Ona inanmaq müsəlmana yaraşmaz. Hansın qardaşlar toxunmaq lazımdır ki, özünüz də bilirsiniz ki, bu biz kommunizm rejimində yaşamışıq 70 il. Və o rejimin qalıqları, qalıb yerastları, o rejim bizə bəzi məsələləri məcbur eləmişdilər eləməyə. O məsələlərdən də biri yeni idi. Bu əslində istimalın nəticəsidir. Bu avurçuluqdur. Yani biz düzdür, müstəqil olsaq da bu saat ol təsiri hələm qalıb əsasları təsirləri qalıbələ. Aslında yeni il keçirmək bu cür düzgün deyil şəriətə. İslamda 2 dənə bayram var: Qurban, bir də Ramazan. Bu rabbani bayramlardır. Allah təyin elib bizə. Amma ondan savayı düzgün deyil. Xüsusən də kafirlərin bayramını qeyd etmək müsəlmana yaraşmaz. Kəlik çekinəsən. Düz də edən biz təkfir eləmirik böyük günə sahib idi. Amma gəlir yavaş-yavaş çəkini. Bu bizə kommunistlərin kafir hökumətinin qoyduğu mirasdır. Alhamdulillah bizim yeni il oldu, Muhərrəm ayında dəyişdi. Bəli, həm də biz o günü ibadətlə keçirdiq. Haqq hesab günü özümüzə haqq-hesaba çəkdik öz-özümüzü. Hələ mən danışıram bu yeni il necə keçirlər günahla, içki, zina və sair və sair, hər şey bir-birinə qarışır və sair, zirzibil. Bunlar hamısı bizim adət deyil. Nə dinnən, nə adətimizlə. Belə adətlər bizə qıraqdır. Biz görək o adətlərə tutunaq ki, dinimizə zidd deyil və dinimizlə tutub alıq. Nəcət bundadır. Başda Şaхтаbova da dəyişib. Qabaq rus idi, Ivan idi, indi Jon idi. Yəni ingilis Şaхтаbovası. Bu da saqqallıdır. Düzdür, bu saqqal vəz balacadır. Yəsan bir o zaltına qırxır. O biri uzun idi. Amma bu saqqalı, saqqalını evləndə qoyurlar, belə şəkillərini çəkillər, şənlik eləyirlər. Bunlar hamısı Əlaштар bunlar hamısı savatsızlıqdır. Bizə dinimizə, həmçinin adətimizə zidddir. Ə e, gələ ibap belə adət-ənələrdən gəlib çekinək. O adət-ənələrdən ki həm adətimizə, həmçinin e, dinimizə zidddir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim özün başqalarına oxşatsa, o da onlardandır. O da onlardandır. Və başqa rivayətə gəlib ki, o da olarla həşr olunacaq qiyamət günü. Ay, yoldaşlar. Bu aylar həm çinin bizə dəst verdi ki, verir ki, əqidəmizə öyrənəy, biləy, möhkəm tutaq öz əqidəmizi, öz dinimizi. Alhamdə dinimiz. Şahidindir. Allah seçən dindir. Allah qəbul eləyən ancaq müsəlmandan, İslamla. Hansı ki, bütün peyğəmbərlərin dini bu olub. Amma biz gedib başqa Bu cür din sahibi, bu cür böyük xeyirə nail olan, maliyyət olan adam gəlib hansısa kəfirin deyir ki, qiyamət həç ansız olacağı ona inanmağı. Heçmisal ona yalışmır. Allah Subhanahu taala bizi eşi faydalardan üçün və bizi yerində sabit etsin. Amin. Allah Subhanahu taala müsəlmanlara kömək olsun. Amin. Allah Subhanahu taala bizi fitnədən də məhəldən qorusun. A qul həzəbə estağfirullah li və lakum. ولسائر المسلمين من كل ذنب، أستغفروه إنه هو الغفور الرحيم. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين